Biz indi Xocalı prospektindəyik və Xocalı prospektində də vəziyyət heç də ürək açan deyil. İntensiv yağışlar nəticəsində yolu demək olar ki, su basıb və sakinlərin sözlərinə görə yol bərbat olduğundan taksilər də əraziyə gəlmirlər və burada icra hakimiyyətinin nümayəndələri, işçiləri, Azərsunun işçiləri hazırda ərazidədirlər və yolu açmağa çalışırlar. Suyun boşaldılması üçün müəyyən tədbirlər görürlər və suyun ərazidə çox olması səbəbindən müəyyən tıxaclar da yaranır və vətəndaşların hərəkətində müəyyən maneçilik törədilir. Və onu da qeyd etmək istəyirəm ki, iqlim dəyişikliyi səbəbilə intensiv yağışların çox olması, yağışların normadan artıq əraziyə düşməsi, Azərbaycana düşməsi səbəbilə belə bir vəziyyət yaranır. Nəzərə alsaq ki, qarşıdan da qış fəsli gəlir və yollarda hərəkətin normallaşdırılmasına ehtiyac var və Azərsun işçiləri də hazırda vəziyyəti stabilləşdirməyə və yolu açmağa çalışırlar və tıxaclar yaranır. Sakinlər vəziyyətdən bir qədər şikayətçidirlər.